Koyun dökülce. Yaşlandı. Bu ilin oktyabrın 26-sında Füzuli Aeroportunun açılışında Türkiye Prezidenti Recep Tayyip Erdoğan, Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin Prezidenti Cahangir Əsgərovun bığının olmamasına işarə etmişdi. Əsgərov isə Zəngilanda olacaq, deyərək növbəti aeroportun açılışına kimi bığ saxlayacağına söz vermişdi. Muğan TV xəbər verir ki, ötən gün Azalın Müşahidə Şurasının iclasında çəkilən və qurumun səhifəsində yayımlanan fotoda isə artıq Cahangir Əsgərovun bığ saxladığı məlum olub. Ləman Quliyeva, Muğan TV.